Axtafada Gürcüstanla sərhəddə yerləşən Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində festival keçirilib. Keşikçi Dağda Novruz Adətləri Yaşadılır adlı tədbirdə qədim milli adət ənənələrimiz, at oyunları, milli mətbəximiz, milli musiqi və rəqslərimiz nümayiş olunub. Məqsəd həm də Novruz bayramı adət ənənələrini gənc nəslə aşılamaqdır. Keşikçi Dağda Novruz Adətləri Yaşadılır adlı festivalda qazilər, rayon sakinləri, gənc fəallar, könüllülər və idmançılar da iştirak edirdi. Burada nümayiş etdirilən dilboz atlarından istifadə etməklə keçirilən çövkən milli oyunu izləyicilər tərəfindən maraqla qarşılandı. Kestax Dövlət Tarix Mədəniyyət Qoruğu Cərənçöldə yerləşir. Cərənçöl ərazisi qədim insanların qədim yaşayış yeridir. Bir qoruq olaraq biz də bu Cərənçöl ərazisində bu Novruzun adət-ənənələrini, çövkən oyununu yaşatmağa çalışırıq. Qonaqları qoruğa məxsus informasiya mərkəzinin önündə qədim musiqi alətlərimiz olan saz, qara zurna, nağara, ud sədaları altında Kösa Keçər və Bahar qızı qarşılayıb. Məqsədimiz ulu əcdadlarımızdan bizlərə miras qalmış adət-ənənələrimizi yaşatmaqdır. Milli mətbəximizə aid olan təamlar, kətə, fəsəli bişiriləcək. Milli mətbəximizin ən gözəl və ləziz təamlarını nümayiş etdirmək üçün qurulan saclarda göyqutabı və fəsəli hazırlanıb. Kəkliyotulu samovar çayı, paxlava, şəkərbura, səməni bayram süfrəsini bəziyib. Tədbirdə nümayiş etdirilən bir neçə idman növləri ilə yanaşı, milli geyimli qızların səhəng ilə su gətirməsi və rəqsləri də xüsusi maraqla izlənilib. Tədbir Böyük Bayram Tonqalı ətrafında yallı rəqsi ilə başa çatıb. Səadət Ayaz qızı Anar Sərvaz İsmail Əmirli, ATV Xəbər.